Xaçmazda müəllim işləyən 37 yaşlı Nurayə Orucovanın bir sıra dələduzluq əməlləri üzə çıxıb. Kriminal Qafqazın məlumatına görə, hüquq mühafizə orqanlarına daxil olan şikayətlər əsasında aparılan araşdırmalar zamanı məlum olub ki, o həmkəndlisi Sabrena Süleymanova ilə əl bir olaraq müxtəlif şəxsləri məktəbdə şəd düzəldəcəyinə dair vəd veririb. Bunun qarşılığında isə onlardan müxtəlif məbləğlərdə pul alıb. O vətəndaşlara qarşı ümumilikdə 20 min manat dələduzluq etməkdə təqsirli bilinir. Orucovanın ən böyük dələduzluq əməllərindən biri isə şəhid anası Zabila Musayevaya qarşı olub. O vətən mübaribəsində şəh olan Əli Heydər Hüseynlininin anasına zəng edib özünü Müdafiə Nazirliyinin vəzifəli şəxsi kimi təqdim edib. Şəhid anasını inandırıb ki, oğlu sağdır və əsirlikdədir. Oruçova Əli Heydərin sağ-salamat gələcəyini vəd verməklə şəhid anası Musayevadan 4000 manat pul alıb. Qeyd edək ki, Oruçova istintaq müddətində vətəndaşlara vurduğu ziyanın 12000 manatını ödəyib. Onunla bağlı başlanılan cinayət işinin istintağı tamamlanıb və baxılması üçün Sumqayıt Ağır Cinayətlər Məhkəməsinə göndərilib. Prosesə hakim Fəhmin Hümbətov sədrlik edəcək. Xatırladaq ki, Əli Heydər Hüseynli Vətən müharibəsinin sonuncu günü Xocavənddə şəhid olub. Ölümündən sonra vətən uğrunda döyüşdə fərqlənməyə görə Xoca Vəndin və azad olunmasına görə medalları ilə təltif edib.